Kitablamanı götürüm, oxuyum, burada müzakirəmişsən. Kitablama müzakirəmə gəlməmişəm. Söhbət Şuşan işğalından gedir. Söhbət Qarabağın bugünə salanlardan gedir. Mən demişəm də, deyirəm də, deyəcəm də. Bir maratonun qəbrinə gedə bilmirəm. Bir milyondan qəbrinə gedə bilmirəm. Sənin kimi maraq kişiləri gətirib gözlərini dafiyan hazır. Ona gedə bilmirəm. Sənin nəslindir, əslindir. Pula danışan, triyak bol bol gedirsən, bəsdir sənin çəkiş şərəfsiz gedə. Pula danışsam da Azərbaycan dövlətinin pulla danışıram, əgər danışıramsa. Sənin kimi gedib Leportovada satılıb Moskvada Kraçovdan aldığın pulları satılamadan. Var yox. Onun bunu yalandan deyəndə ağasınız. Var yox. Nəsil. Əgər elə desən baş harada izin göstərir. Sən şərəfli bir şərəfsiz oğlusan. Çünki mənim şərəfsizin oğlusan da, şərəfsizin nəvəssən də, sənin babanın Bursa işlədiyin taktar ortaqda. Kim adam sənsən? Səndən bir inanmışsan yox. Sənin babanın Rusun canışın olmuyor ha? Məni? Sənin babam dərzi olmuş. Ha, sən bütün nəslin kökün elə saxtın olur. Ben kökünə bir inanmış oğlu. Ha, babam dərzi olur. Ha, bu fahişə nərdən gəlmişsin? Fahişə özlüksə sənin nəslindir. Sənin kim ol? Ermənilər, parlamentarlar müraciət eləmişdi Azərbaycan parlamentinə. 56 deputat, mağdurən sırağın gətirib verirsək. Bilmirdin o bax sən onu. Niyə açmırdın? Biləyim. Niyə bəri yoxuz sənə? Niyə açmırdın? Mən sənə vermişim, ay eşşək. Ay Ermən, eşşək sənin babanın. Mən sənə vermişim onu. Heyvan oğlu, heyvan. Heyvan oğlu, sən sənə vermişim onu. Ne köpək oğlu. Mən sənə vermişim. Ne olsun, ne? Ləğnə. Sənin bir gəyirət, o bir gəyirət. Sənin